Dost Jurnalının baş redaktörü Hacı Elvin. Değerli dostumuz, hoş gördük sizi. Sağ olun, çok sağ olun. Allah razı olsun. Ben sizi tanıyorum. Dostlar da sizi tanıyır. Ben istəyirəm bir de sizi sizin özünüzden tanıyaq. Ben 2012-ci ildən bugünə qədər Azərbaycan Respublikası Dost Elmi İctimai Jurnalının təsis və baş redaktoru olarak çalışıram. Eyni zamanda da mən ilahiyyatçıyam. Pakistan Üniversitesi'nin mezunuyum. Çok güzel. Şəmkir torpağının oğlusuz. Bəli, Şəmkirliyəm. Jurnalist olmaq mənim üçün doğrudan da qürur vericidir. Mənim üçün şərəfli bir peşədir. Mən həmişə şərəfli jurnalistlərin yanındayım. Onları dəstəkləyirəm. Bilirsiniz, bir şeyin həqiqətin insan arxasıca qaçmağa məcburdur. Yəni, bugün Azərbaycanda jurnalistlər 4-cü hakimiyyət hesab olunur. Biz hakimiyyətin 4-cü qolu olaraq çalışmalıyıq ki, həmişə düzgün istiqamət tutaq və haqqın sözünü deyək, haqqın yanında olaq. Qeyri-peşəkar jurnalistlər bugün həddindən artıq bu qədər çoxalıb ki, mən bütün yaxşılardan üzr istəyirəm. Bəzən jurnalist kimi özünü hansısa bir məclisdə təqdim etməyə utanırsam. Yenə deyirəm, əlbəttə bizim peşəkar, bizim saydı, seçilən samballı peşəsini sevən jurnalistlərimiz kifayət qədər. Allah ömür versin. Yaxşı ki, onlar var. Yəni, bugünləri əgər jurnalistlər olmasa, cəmiyyətdəki nöqsanları kim işıqlandıracaq? Bugün nöqsanları da, səhvləri də, düzləri də ictimailəşdirən, işıqlandıran, yayınlayan media nümayəndələridir. Sözüm əlbəttə yaxşılara deyil. Amma bu qeyri-peşəkarlar, bu dırnaqarası jurnalistlər o qədər çoxalıb ki, yəni, vallahi deyirəm, bəzən özünü hansısa bir məclisdə, hansısa bir məkanda jurnalist kimi təqdim eləməyə ya səni təqdim eləyəndə insan biraz utanır, biraz qısqanır, biraz insanda narahatçılıq yaratır. Elvin bəy, bəs onların qarşısını necə almaq olar? Necə mübarizə aparmaq olar qeyri-peşəkarlarla? Qeyri-peşəkarlarla mübarizəni cəmiyyət aparmalıdır. Mən hesab edirəm ki, bizim cəmiyyətimiz kifayət qədər bir inkişaf eləmiş bir cəmiyyətdir. Bunu həm media rəhbərləri bunun üzərində möhkəm dayanmalıdırlar ki, biz kimi işə götürürük, kimlə çalışırıq, kimlə fəaliyyətimizi davam elətdiririk. Həm də ki, günləri Azərbaycan cəmiyyəti, yenə deyirəm, ağı qaradan ayıra bilir. Yəni, cəmiyyət özü müəyyən edə bilir ki, kimin yolu haqdır, kimin yolu batildir. Bilirsiniz, jurnalistlik peşəsi bir də təkə qəyəm, çox şərəfli peşədir, amma peşəsini sevən, peşəsinə hörmət edəmə. Yəqin ki, siz də bilirsiniz, bu günləri aktual bir mövzu var, daha çox rast gəlirik, vəsiqələrin satılması. Kütləvi informasiya vasitələrinin vəsiqələrin satılması. Yəni, artıq burada kütləvi informasiya vasitələrinin xidmət olunmur. Sadəcə olaraq, nəyə və nəyəsə, kimlərəsə görə vəsiqəni alırlar, hegemonluq edirlər. Buna münasibətiniz necədir? Mən ümumiyyətcə, dedim axı, bu hallara mən də çox rast gəlmişəm, yəni eşitmişəm də, bəzən görmüşəm də, bəzən bizim özümüzə də müraciət ediblər ki, məsələn, jurnalımızın vəsiqəsini verə bilərsinizmi? Hansı ki, bu sahədən xəbəri olmayan insanlar, hansı ki, bu sahənin heç bir əlaqəsi, yaxından uzaqdan əlaqəsi olmayan insanlar bunu səndən tələb edir, istəyir. Bunu yenə dediyim kimi media rəhbərləri. Mən başa düşürəm, media özü də harcısa bir kommersiyadır. Harcısa bir kommersiyadır. Bugün istənilən şəxs özü üçün bir sayt, jurnal və ya qazet aça bilər, qeydiyyatdan keçirdə bilər və bu işdən kommersiya kimi istifadə edə bilər. Bunun haqqıdır. Şərt deyil ki, həmin adam jurnalist olsun.
bu işin başında dayanan rəhbərliyin jurnalist olmasına ehtiyac yoxdur. A, o qurumda çalışanların, o təşkilatda çalışanların, baxın, onların jurnalist olması, onların peşəkar olması ucu şərtdir. Artıq onlar şərtdir. Kirmiş atıra bilirəm. Artıq onlar şərtdir və bu şərtə də bir mənalı olaraq rayiət olunmadır. Əlbəttə, mən pisliyirəm, mən onun əleyhinəyəm. Bu halların cəmiyyətdən yığışdırılmasını bilavasitə mən dəstəkləyirəm. Yəni, bu qəbul olunmazdır. Bu qəbul olunmazdır. Aydındır. Evim bir də istəyirəm hal-hazırda Nəsimi ilinə bağlı. Nəsiminin qəzəllərinə bir çox musiqilər bəstələnib. Onunla bağlı da bir media nümayəndəsi kimi fikrinizi almaq istəyirəm. Necə qarşılırsınız? Çox yaxşı Nəsimi ilidir. Elə bizim jurnalımızın bu sayında da Nəsimi ilə, Nəsimi yaradıcılığımın anları birbaşa bağlı iki məqalə yer alıb. Bilirsiniz, sağ olsun dövlətimiz, bir neçə gün bundan əvvəl mən özüm baxdım, Dünya Şöhrətli Azərbaycan əsilli Sami Yusufun ifasında İmamətin Nəsimin yaradıcılığına həsr edilmiş, məndə Sığar Kənzəhandan, Uçahana Sığmazan, çox böyük, çox gözəl bir kompozisiyadır, mən onu dəstəkləyirəm. Əlbəttə ki, bu da dövlətin musiqiyə, mədəniyyətə, ədəbiyyatımıza olan qayğısından irəli gəlir. Bunun üçün xüsusi təşəkkürlər düşür dövlətimizə. İndi kimsə də özü üçün də, mən bilirəm siz nəyi soruşmaq istəyirsiniz, kimsə də indi bu günləri çıxır, məsələn, bir Afət Fərman qızı var, sağ olsun, o da indi əlindən gələni eləyib ki, nəsə eləsin. O da özü üçün o yolu tutub, Allah kömək olsun, nə deyə bilərik, valla. Niyə görə Afət Fərman qızını qınadılar? Valla, yenə deyirəm, haradasa da o musiqi üzərində, yəni o Hint musiqisi üzərində bu qəzəli ifa eləməsi, el şənliklərində bunun oxunaraq, nə bilim, insanların oynaması zadı, biraz Nəsimi matəm şairi deyil ki, Nəsimi irfani şairdir, Nəsimi böyük həm Azərbaycanın, həm də İslam dünyasının salif seçilən şərqin böyük bir mədəniyyət dahisidir deyərəm mən, deyərdim mən. İndi Afət xanım da onu oxuyub, Allah razı olsun da. İndi o da onu bacarıb, o da onu eləyib. Əlbəttə bir işdə qınaq da olacaq, dəstək də olacaq. Məndən fərqi soruşmaq istəsəz ki, bu necə olmalı idi? Mən baxıram kameranın arxasında siz təbəssüm edirsiniz. Əlbəttə, indi Sami Yusifdən Afət xanımın oxuduğu musiqini heç müqayisə eləmək düzgün deyil. Ancaq Afət xanıma xaricdən çox məşhur bir müğənni təklif edib ondan o mahnını eyni oxumaq üçün, yəni bunu Afət xanım öz paylaşımında bildirib. Vallahi mənim ondan xəbərim yoxdur. Mən yəni deyim ki, sırf Afət xanımın mən yaradıcılığını izləyən adama, yox, yalan bunlar. Mən də bir Azərbaycanı kimi tanımaq, desəm ki, tanımıram, bu da yalan bunlar, xeyr. Tanıyıram, bu da Azərbaycanın müğənnilərindəndir, sənət adamlarındandır. Dedim axı, kim üçün bu siz necədir? Dövlət səviyyəli tədbir başqa bir şeydir. Şəxsi insan yaradıcılığı başqa bir şeydir. Şəxsi insanın, məsələn, öz istedadını ortaya qoyması tamam, başqa bir şeydir. İndi Afət xanım da Nəsiminin qəzəlinin üzərində bu mahnını oxuyub. Oxuyub da, indi duraq, indi bizsiz yıxlana balta vuran çox olur, biz də onu baltalıya filan rəsməkən, yox. Sami Yusufun öz yeri, Afət xanımın öz yeri, indi məlum məsələdir ki, Sami Yusufun Məmməddin Nəsiminin qəzəlinə bəstələnmiş musiqini ifa eləməsi, bu kompozisiya, bilirsiniz, sənət zəhmət olan yerdə, sənət zəhmət olan yerdə artıq sözə ehtiyac yoxdur. Təşəkkür edirəm Ümin bəy, bugünkü görüşümüzü həm də bu şəkildə səmərəli istifadə edərək zamandan müsahibə də hazırladıq. Mən çox təşəkkür edirəm sizə ki, zamanınızı ayırdınız, fikirlərinizi bölüşdünüz. Necə maraqlı üçün soruşa bilərsiniz? Əslində, mənə maraqlı olan çox suallar var. Acaq, mən bilirəm ki, buna zamanımız çatmayacaq. Acaq, mən sizə təklif edirəm ki, son olaraq sizin ürəyinizdən keçən fikirlərinizi alaq. Həm çalışdığımız sahə baxımdan, həm ümumi Azərbaycan cəmiyyətinə olacaq fikirlərinizi işləyək sizdən. Nə son olaraq?
ne deyə bilərəm vallahi. Mən onu deyə bilərəm ki neynirsən elə şərəflə yaşa. Öləndə də, yaşayanda da şərəflə yaşa. İnsanın şərəfi əlindən getdisə hər şey əlindən getdi demək. Mən Azərbaycan gəncliyinə başda özüm olmaqla bir şey tövsiyə edirəm. Biz harda olmağımızdan asılı olmayaraq unutmamalıyıq ki, biz böyük Azərbaycan gəncliyinin nümayəndələri və böyük Azərbaycan adına təqdim olunuruq. Yəni, ölkəmizin adını hər yanda uca tutmaq üçün biz özümüzdən çox ölkəmizi fikirləşməliyik. Baxın, bu günləri mən Elvin Arifoğlu olaraq, jurnalist kimi həm hüquqi şəxsən, amma Elvin kimi fiziki şəxsən. Mən Elvin Arifoğlunu qorumağım üçün, yəni mən Elvin olaraq özümü fəda eləməliyəm. Mən o imici qoruyub saxlamağım üçün. Fikrimi tuta bilirsiniz, mən nə demək istəyirəm. Axı, bu imic tək mənim üçün deyil. Amma mənim üçün, məsələn, cəmiyyətdə mənə jurnalist kimi, həci kimi dəyər verənlər varsa, hörmət eləyənlər varsa, mən dediyim kimi, o fiziki Elvin olaraq hüquqi Elvini qormağa məhkumam. Bu mənim boynumun borcudur. Yəni, vallahi, çox söz danışmaq olar, çox təəssüflər olsun ki, zamanımız məhduddur. Mən bilirəm ki, siz də tələsirsiniz, mən də tələsirəm. İnşallah, başqa vaxt, Allah nəsib eləyərsə, bizim redaksiyada qonaq olarsınız, bərabər çayımızı içərsiniz, geniş sizinlə həm müzakirə, həm müsahibə. Sizinlə fikir mübadiləsi aparmaq çox xoşdur. Allah razı olsun. Çox İnşallah növbəti dəfə görüşənə qədər. Siz sağ olun, yada sağlınız. Vallah, Allah sizlə razı olsun. Çimləmizdədir. Minnətdarım. Yəni, bilirsiniz, hazırlıqlı deyə bir şey yoxdur həyatda. Mən həyatda həmişə çətin olanı sevmişəm. Heç vaxt asanın qalıcıya qaçmamışam. Çətin nədirsə, mən onun yanında olmuşam. Çətin olan mənə daha xoşdur, nəinki asan olan. Çətinliksiz həyat yoxdur. Hər şeyin çətini yaxşıdır. Onda daha qiymətli olur, daha əziz olur, daha dəyərli olur və insan öz dəyərini bir öz gözündə insan bir az da artır ki, doğrudan sən buna qadirsən, sən bunu bacardın. Kimi tamamlaya bildiğimdə yəqin ki. Bəli. Çox sağ olun, minnətdaram. Təşəkkür edirik.